بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. مختصر صحيح أجدا، سؤال جواب. سؤال 29: هل تجوز الصلاة والقبر أمامك؟ قبر önünde olduğu halde namaz kılmak olar mı? الجواب: لا تجوز الصلاة إلى القبر. قبر تلف نماز قلماك olmaz. الدليل من القرآن، قرآن دليل. قال الله تعالى، وجاء الله بلا بيرور: ومن حيث خرجت فول وجهك شطر المسجد الحرام. هر سفر تشخصان نماز قلدكتا üzünü مسجد الحرام تلف çevir. البقرة سورة 149. آية، يعني كعبة تلف. الدليل من السنة، سنة دليل. قال رسول الله صلى الله عليه وسلم، الله إلسي صلى الله عليه وسلم بلا برور: لا تجلسوا على القبور ولا تصلوا عليها. رواه مسلم. قبرlerin üzerinde oturmayın ve قبرlere taraf namaz kılmayın. مسلم rivayet etmiştir. الله إلسي صلى الله عليه وسلم Müslümanları daim birbirine hürmet beslemelerine yöneldirdi. İstər bu onların sağlığında olsun, istər ölümündən sonra. Ona görə də Allah elçisi sallallahu aleyhi və səlləm qəbirlərin üzərinə çıxmağı və qəbirlərin üzərində oturmağı qadağan edib. Eləcə də qəbirin yanında və ya ona tərəf namaz qılmağı da qadağan edib. Çünki bunda da şirkin əlamətləri var. Qəbirə tərəf namaz qılmağın qadağan olunmasında qəbiri əzəmətləşdirməyin qarşısının alınması vardır. Çünki qəbirlərə tərəf namaz qılmaq cahiliyyə dövründəki kimi qəbirlərə ibadət etməyə gətirib çıxara bilər. Təəssüflər olsun ki, bir çox müsəlman ölkəsində artıq bu baş verir. Ona görə də müsəlmanlar qəbirlər olan yerdə və qəbirə tərəf namaz qılmaqdan şiddətlə çəkinməlidirlər. Subhanək Allahumma və bihamdik və əşhədu ən la ilahə illə ənt və əstəğfiruka və ətub iləyh.